oruçluq ay üçün, Allah rızası üçün, Allah üçün mənim övladıma kömək olur. Hamı balası ki, mənim uşağım da gəlsin. Kanalımıza müraciət edən Səbinə Dursunova bildirir ki, Sabuncu rayonunda övladı ilə birlikdə yaşayır. Əlavə edir ki, oğlu Ozal Tahirov serebral iflic xəstəliyindən əziyyət çəkir. Maddi imkanı olmadığından 2 ildir müalicəsini davam etdirə bilmir. Oğlum Tahirov Ozal 4 ildir serebral iflicdən əziyyət çəkir. 2 ildir müalicəsi tam dayanır imkansızlığından. Uşağım oturmur, gəzmir, iməkləmir, damarları tamamilə yığılıb. Yəni, müalicəsi ola-ola mənim imkanım çatmış uşağıma müalicə elətdirib, tək övlad böyüdürəm. Amma balası ki, mənim uşağım da çöldə oynasın, qaçsın, məktəbə getsin, gəlsin, özü öz ayağının üstündə dursun. Vətəndaş kanalımız vasitəsilə imkanlı şəxslərə müraciət edir. Övladının yeriyə bilməsi üçün əməliyyat olunmasında ona yardım edilməsini xahiş edir. Ürəyində Allah sevgisi olan, Allahı sevən insanlardan bu oruçluq ayı üçün mənim uşağıma kömək olsunlar, mənə kömək olsunlar, mənim uşağım xəstə qalmasın, yataq xəstəsi olmasın, nə qədər balacadır, yəni bu uşağın müalicəsi var, imkansızlığına bütün Azərbaycanlara, xarici yaşayan müsəlmanlara, bacı qardaşlarıma, hər kəsə bu oruçluq ayı üçün, Allah rızası üçün, Allah üçün mənim övladıma kömək olur. Hamı balası ki, mənim uşağım da gəlsin, mən də bir ana kimi sevinim, xahiş edirəm, yalvaram hər kəsə. Bütün Azərbaycanlarımıza ki, mənim uşağımın arxasında dursun, mənim uşağıma kömək olsun, kimin gücü, kimin imkanı nəyə çatır, 10 qəpiyə belə mənim ehtiyacım var. Uşağımın vəziyyəti budur, xahiş edirəm, bu videonu adi baxıb keçməyin, mənim balama bu oruçluq ay üçün mənim balama kömək olun. Baxın, hər kəsə yalvarıram, hər kəsə müraciət edirəm ki, kimin imkanı nəyə çatır, mənim uşağıma kömək olsun, məni dardan qutarsınlar, balamın sağlamlığına Azərbaycan xalq, göydə Allah yerdəsiz, balamın sağlamlığına qovuşdurun, xahiş edirəm hər kəsdən.